Danışırma Açqala, axşamınız xeyir olsun hörmətli dinləyicilər. Dağıstan Radiosu ilə Azərbaycan dilində verilişə başlayırıq. Mikrofon qarşısında jurnalist Öhrə Musayeva, rejissor pult arxasında Mina xanım Mamayeva. Respublika rəhbəri Ramazan Abdullətipovun sədrliyi altında Respublikada asayişin təmini üzrə koordinasiya müşavirəsi keçirilib. Tədbir gedişində ekstremizm və narkomaniya ilə mübarizə məsələləri müzakirə olunub. Müvafiq məsələlər ətrafında məsul nazirlik və idarə rəhbərləri çıxışlar etmişlər. Verilən məlumata əsasən bu əlaqədə bir sıra tədbirlərin tətbiqinə baxmayaraq Qunib və Şamil rayonlarında vəziyyət gərgin olaraq qalır. Müvafiq ərazilərdə Respublikanın Daxili İşlər Nazirliyi yerli orqanlarla əlaqələri daha da genişləndirməli və gərgin ərazilər kimi qeyd olunan rayon və kəndlərdə ekstremizmə qarşı tətbiq edilən tədbirlərin səmərəsinə nail olmalıdırlar. Elə buna görə də aparılan tədbirlər sayəsində 43 terror aktının qarşısını almaq mümkün olub. Narko Nəzarət İdarəsinin rəhbəri Enrik Müslümovun məlumatına əsasən cari ilin 9 ay ərzində narkotiklərin qeyri-qanuni dövriyyəsi üzrə 1000 cinayət qeydə alınıb və bu müddət ərzində narkodispanserə 1400 nəfər gətirilib. Narkotik maddələrin qeyri-qanuni dövriyyəsinə nəzarət idarəsi əməkdaşları Daxili İşlər və Federal Təhlükəsizlik Xidməti Dağıstan İdarəsi ilə yanaşı müntəzəm olaraq müəyyən çərçivəli tədbirlər işləyib hazırlayaraq onların tətbiqinə nail olmalıdırlar. Cari ilin 9 ayı gedişində Maçqalanın çox funksiyalı mərkəzi bazasında 37 mindən artıq dövlət və munisipal xidmət sahəsi təmin olunub. Burada federal, regional və munisipal icra edici hakimiyyət xidmətləri nəzərdə tutulur. Mərkəz tərəfindən vətəndaşlara müxtəlif problemlərin həllinə yardım edəcək sənədlərin tərtibatı əl yetər, alternativ variantdır. Çox funksiyalı mərkəz tərəfindən 2278 federal orqan xidməti təmin edilib. Federal miqrasiya xidmətinə 1600 müraciət qəbul olunub. 15 minə yaxın munisipal xidmət göstərilib. Bu sahəyə gəldikdə daha çox torpaq, əmlak xarakterli müraciətlərə rast gəlinir. Statistikaya əsasən digər xidmətlər kateqoriyasında 19500 xidmət göstərilib. Cari il Dağıstanda 26 min nəfərdən çox məzun vahid dövlət imtihanı verib. Bunun üçün 119 məntəqə fəaliyyət göstərib. İmtihanların gedişində hər hansı ciddi qüsurlar qeydə alınmayıb. Respublika rəhbəri Ramazan Abdullətipovun elm və təhsil sahəsində nəzarət üzrə federal xidmətin rəhbəri Sergey Kravsovla Dostluq evinin müşavirələr zalında keçmiş görüşündə də söhbət bu ətrafda gedib. Tədbirdə müxtəlif nazirliklərin nümayəndələri vahid dövlət imtahanlarının təşkili üzrə məntəqələrin rəhbərləri iştirak edib. Respublika rəhbəri öz çıxışında pedaqoji kollektivlərə minnətdarlığını bildirdi və bir daha vurğuladı ki, dağıstanlı məktəblilər keyfiyyətli təhsillə təmin olunmalıdır. Sergey Kravsov isə öz çıxışında yer edilmiş yeniliklər barədə məlumat verdi. Məsələn, cari ildə ali təhsil məktəblərinə qəbul üçün riyaziyyat fənnindən imtihan tələb olunmayan məzunlar üçün bu fən üzrə imtihanı vermək asan olacaq. Eləcə də məktəblər üçün xarici dillər üzrə imtihanın bir hissəsi şifahi surətdə veriləcək. Qəbula gedənlərin bəzilərinə təkrarən vahid dövlət imtihanı sınağından keçmək ixtiyarı veriləcək. Respublika rəhbərinin fərmanı ilə Dağıstanda energetika üzrə agentlik təsis edilib və Murtazəli Gitin Asulov bu idarənin rəhbəri vəzifəsinə təyin edilib. 18 iyul 1979-cu il təvəllüdlü Murtazəli Məhəmmədoviç Gitin Asulov 2001-ci ildə Dağıstan Dövlət Universitetini Milli İqtisadiyyat İxtisası üzrə başa vurub, 2011-ci ildə isə Cənubi Rusiya Dövlət Texniki Universitetini bitirib. 2003-2005-ci illərdə Rusiya Silahlı Qüvvələri tərkibində xidmət keçib. Müxtəlif məsul vəzifələrdə işləyib, cari ilin fevral ayından dövlət əmlakını idarə üzrə nazir müavini kimi çalışıb. İqtisad elmləri namizədidir. Dağıstan Respublikasının əməkdar energetiki fəxri adını daşıyır. Evlidir, iki övladı var.
Respublikanın Sosial Tərəqqi Nazirliyinin sirayəti ilə Usbek Gənclər Mərkəzində vakansiyalar yarmarkası keçib. Tədbirdə Respublikanın 3 orta ixtisas məktəbinin 1 nömrəli Respublika İnşaat Koleji, Mahaçqala Yol Nəqliyyat və Arjinikidze adına Respublika Mühəndis Kolejinin tələbələri iştirak edib. Tələbələr müəssisələrin fəaliyyəti, əmək şəraiti, məvacib, sosial paket barədə geniş məlumat əldə edə bilib. Məşğuliyyətə maraq göstərən tələbələr bir sıra sənədləri tərtib etməli oldu. İşə maraq göstərən tələbələr vasitəsilə Usbek Məşğuliyyət Mərkəzi müəssisələr üçün kadr ehtiyatı siyahısını tərtib edəcək. Rusiya Elmlər Akademiyası Dağıstan Elmi Mərkəzinin arxeologları Dərbənddə aşkar edilmiş 1-ci Piotrun qazmasında qazıntı işlərini başa çatdırır. Bünövrəsinin və divarlarının yeri nəzərə alınaraq alimlər daxmanın 2 otaqdan ibarət olduğunu dəqiqləşdirib. Ehtimala görə imperator 2-ci otaqda yerləşdirilib, öndə yerləşən 1-ci otaqda isə gözətçilər növbə çəkib. Qazmada 18-ci əsrin və 19-cu əsrin əvvəllərinin qəpik pulları, arxa tərəfdə gerbin təsviri olan qab-qalıqları, eləcə də üzərinə dua həkk edilmiş zabit xaçı tapılıb. Arxeologlar qazıntılar zamanı tapılmış əşyaların siyahısını tərtib edib və bu əşyalar qazmanın yerində açılacağı planlaşdırılan muzeyin eksponatları kimi tamaşaçılara təqdim olunacaq. Üzüm yığını mövsümü cari ayın son günlərində başa çatacaq. Əvvəlcədən verilən əsaslar üzrə 140 min tona yaxın məhsul əldə olunacağı planlaşdırılır. Müvafiq məlumat Respublika Parlamentinin spikeri Xizri Şıxsəidovun rəhbərliyi altında keçmiş müşavirədə səslənib. Müzakirələrdə Respublika Hökumət Sədrinin müavini Şarip Şaripov, Kənd Təsərrüfatı Naziri Battal Battalov və digər məsul şəxslər iştirak edib. Tədbir gedişində investorların cəlbi və gələcəkdə üzümçülüyün inkişafı üzrə mövcud problemlər də müzakirə olunub. Maksim Qorki adına Rus Dram Teatrı yeni 89-cu mövsümü Aleksey Arbuzovun Ucqar Ev piyesi üzrə qoyulmuş Sədaqət, Ümid, Məhəbbət tamaşası ilə açmağa hazırlaşır. Tamaşa Böyük Vətən müharibəsində qələbənin 70-ci il dönümünə həsr olunur. Teatrın bədii rəhbəri Skandar Bek Tulparovun sözləri ilə bu tamaşa repertuarda xüsusi yer tutur. Belə ki, rejissor Marina Karpaçova müharibə mövzusuna həsr olunan çox sayda Sovet və Rusiya dramaturgiyasından məhz Arbuzovun 1943-cü ildə yazdığı və 11 ildən süjeti üzərinə qayıtdığı Ucqar Ev piyesini seçib. Gənclik, məhəbbət, dostluq, vətən qarşısında borcdan bəhs edən bu maraqlı hekayət müxtəlif yaş təbəqəsindən olan tamaşaçıları riqqətə gətirir. Tamaşaçılar necə ki, Böyük Vətən müharibəsi barədə, eləcə də 40-cı illərdəki həyat və məişət o illərin mahnıları ilə tanışlıq əldə edəcək. Tamaşa oktyabr ayının 18-i 19-unda göstəriləcək. Respublikanın İdman Federasiyasından verilən məlumata əsasən oktyabr ayının 18-də Xasavyurtda sərbəst güləş üzrə qitələr arası kubokda 15 idman nümayəndəliyi iştirak edəcək. Yarışlarda 12 xarici ölkənin idmançıları çıxış edəcək. Polşa və Ermənistanın yığma komandalarının hər biri 12 nəfər, Türkiyədən 10, Azərbaycan və Belarusiyanın hər birindən 8 nəfər, Macaristandan 6, Ukraynadan 4, Moldovadan 2, Amerika Birləşmiş Ştatlarından 1 nəfər idmançı gəlir. Özbəkistan, Tacikistan, Qırğızistan isə hələlik komanda tərkibləri haqda məlumat təqdim etməyib. Rusiya Federasiyasının yığma komandası 32 idmançı üçün sifariş verib. Dağıstan komandası ayrılıqda 32 idmançını təqdim edir. Kırımdan isə 10 idmançı yarışlarda iştirak edəcək. Əlavə edək ki, turnirin təşkili komitəsi qaliblər üçün pul prizləri hədiyələr təsis edib. Beləliklə, birinci yerə 5000 dollar, ikinci yer üçün 3000 dollar, üçüncü yerə görə isə 1000 dollar vəsait veriləcək. Yarışların rəsmi açılışı oktyabr ayının 18-i saat 16-ya müəyyən edilib. Siz xəbərlər buraxılışını dinlədiniz.